Məsələ tək onda deyil ki, Benzia, Diakabi, Redondo xeyir verməyəcək Qarabağa. Çünki Romaldo gələndə açığı biraz suallar çox idi, uyğunlaşmağa vaxt apardı. Yankovic gəldiyi gündən də o qədər bu qədər parlaq oynamırdı, getdikcə daha yaxşı oynadı. Leandro Andrade sən vurğuladın ki, gələndə əslində bir period pis oynamırdı, sonra eniş oldu, sonra təzədən baxırsan ki, yüksəlişə doğru gelir. Bəli, bəzən futbolçuların başqa ölkəyə, başqa ölkənin futboluna, məşqlərə, ab-havaya uyğunlaşması üçün zaman tələb olunur. Bu normaldır, amma Avrokuboklar gözləmir. Hədəflər gözləmir və komanda artıq çıxıb yayda yenidən ən azı qruplara düşməlidir. Bu Konferans Liqasının ola bilər, Avropa Liqasının ola bilər, cəmaat daha çox Çempionlar Liqasının qruplarını gözləyir. Ya, demək istədiyim ki, tapşırıq səni gözləmir. Sən futbolçuların inkişafını gözləyə bilərsən klub olaraq. Ona görə mənə gəlir ki, Qurban Qurbanov təbii ki, təcrübəli məşqçidir və özü artıq bütün bunları nəzarətdə saxlayır və məhz bundandır ki, yeni transferlər barədə məlumatlar sızmağa başlayıb. Çünki yeni transferlər olmasa, yayda bu komandanın qruplara düşməyə çox ağır olacaq.